Hazırda manatın məzənnəsi Mərkəzi Bankın və Dövlət Neft Fondunun müdaxilələri sayəsində sabit qalır. Sofazın aktivləri 2024-cü ilin oktyabr ayına qədər 10% artaraq 61,6 milyard dollara çatıb. Uzunmüddətli perspektivdə manatın məzənnəsində dəyişikliklərin ola biləcəyi ehtimal olunur. Proqnozlara görə 2027-ci ildən başlayaraq manatın məzənnəsi tədricən 1,75-1,80 səviyyəsinə qədər zəifləyə bilər. Dollar qarşısında 1,90 manat və daha artıq zəifləməsi hələlik proqnoz edilmir. Manatın məzənnəsinin sabit qalması üçün əsas amillərdən biri neft qiymətləridir. Əgər neftin qiyməti büdcədə nəzərdə tutulmuş 50 dollardan aşağı düşərsə, manatın məzənnəsinə təzyiqlər arta bilər. Nəticə etibarilə qısa müddətli perspektivdə Azərbaycan manatının məzənnəsi sabit qalsa da, uzunmüddətli dövrdə xarici amillər və neft qiymətlərindəki dəyişikliklər manatın dəyərinə təsir göstərə bilər.